Salam əleyküm, əziz dostlar, astrologiya həvəskarları, dəyərli insanlar. Mən bugün sizinlə görüşə gəlmişəm. Bugünkü çıxışım astrologiyada illər haqqında verilişinin davamıdır. Mart ayından, təzə il başlayandan, mart-aprel aylarında it və at ili haqqında sizə söhbət açmışam. Sıralamada üçüncü yerdə pələng ili gəlir. Ona görə ki, illər üstündə, 12 il üstündə insanlar doğulur. Bu illəri insanlara bildirmək, çatdırmaq və onları bir növ maarifləndirməkdən ötürü bir astrolog olaraq mən bu verilişi hazırlamışam. Keçən il YouTube kanalımı açanda, fevraldan sonra və bürclər haqqında mən söz saldım. 12 bürc haqqında danışmışam. Necə lazımsa və bunu qarşı tərəf sizlər mənə çox gözəl rəylər yazdınız və dəyərləndirdiniz ki, bəli, hər bir bürc haqqında müfəssəl olduğu kimi siz öz söhbətinizlə bizi məyus etdiniz. Nəyə görə ki, biz bilmirdik ki, doğrudan da bizim mənfi cəhətlərimiz var və çalışırıq ki, bu mənfi söhbətləri özümüzdə olan xasiyyətimizin mənfiliyini biz tamamladıq, daha doğrusu sizin verilişdən sonra. İndi isə bu ildən illər üstündə 12 ilin davamını gətirəcəm. Ona görə ki, it at ili haqqında danışmışam 25-30 dəqiqə. Bugün də çalışacağım biri 20-25 dəqiqə məhz pələng ili haqqında size söhbət açım. Söhbət ona göre ki astrologiya sevenler her bir kəs bilməlidir. Daha doğrusu ki astrologiya elmi barəsində onsuz da deyərdim ki bir 30 33 faiz 34 faiz insanlar Azərbaycanda astrologiyanın hansı bir elm olduğu haqqında çox gözəl bilir, məlumatlıdır və istifadə edirlər və bizim kimi bu elmdən məşğul olan adamlardan bəzi eşitmədiklərini də eşidirlər və bilirlər. Mən çox məyus oluram ki, bugün zamanəmizdə hətta yaşlıları demirəm, mən öyle cavanları deyirəm, institut tələbələrini deyirəm, hətta institut qutaranları mənə belə tərəddüdlə yox, başa salıram ki, sən hansı il üstü astrologiyanı niye bilmirsen? Sen hansı il üstünde doğmuşsan? Diri o ne olan şeydi? Yani her bir insan bilmelidir ki kim hansı il üstünde doğulub. Bəli, dünya yaranandan Avesta'dan Zərdüştülükten yani 32 il üstünde olup yani onu sonradan yuvarlaklaştırıp öyle dünya yaranında 12 il üstünde insan bergara olur, dünyaya gelir ve o hasiyet verilir. Ona göre de bugün Rəbbimiz yine her şeyi 50'nin 50'ye, 100'ün nispetinde yarı bay yarı menfi enerjili, soyuqqanlı insanlar ve müsbət enerjili, müsbət il üstünde doğulanlar hem ilde hem bürcde 50'nin 50'ye de 6 tane menfi il var, üstünde doğulan var 6 müsbət il üstünde. 6 menfi bürc altında doğulan var. 6 müsbət bürc altında doğulan. Bunları herkes evde öz ana dilini okuduğu kimi, əlifbanı bildiği kimi bilse astrologiyadan çok değerlenir, mariflenir ve astrologiyadan en azından 3'ten 1 pay 30% bilen insanlar hayatta heç vaxt səhvə yol vermirlər. Ona görə ki, oturduğu, durduğu, yenə deyirəm ki, qonu, qonşu, bacı, qardaş kollektivində o bürc əsasında bilir ki, o qarşısındakı adam necə bir insandır, necə bir ürək gəzdirir. Hətta mənim bu 2 illik insanlara ötürdüyüm bu resept cədvəli məndədir. Bu resept cədvəli o deməkdir ki, ən böyük səadət ər-arvad münasibətləridir. Ər-arvad münasibətlərini düzgün quran adam ömrünü gözəl sonluqla başa vurur.
ve hoşbəxt bir ailə zemininde, ailəsi de hoşbəxt olur, onun gelecekte evlatları da hoşbəxt olur. Ben deyirəm ki, yani bu əlifbadır, bunu bilmek vacibdir. Ona göre de ben insanlara iller üstünde 6 müsbət ilden başlamışam. İt, at hakkında danışmışam. Bugün pelenk ili hakkında, doğulanlar hakkında söhbət açıram. Ona göre de pelenk ilinde olan insanlar öz xüsusiyetlerini çok güzel bilirler ve ben danıştıkta, ben bu söhbəti size ötürük, siz öz-özünüzde göreceksiniz ki, doğrudan da benim size dikte ettiğim bu söhbət həqiqətdir. Pelenk ili o demektir ki, ben bu əsirde 26. ildən götürürüm. 1900 hardasa keçen əsirden götürürüm, daha doğrusu 26. ilde doğulan, 1926'da, bu yaxın keçmişimizdi, bunu hamı hatırlayır. 38. ilde doğulan, 50. 1950. ilde doğulanlar, 62. ilde doğulanlar, 1974'te doğulanlar, 1986'da doğulanlar, 1998'de ve 2010'da, hatta 2022. ilde doğulanlar pelenk ili üstünde dünyaya gelipler. İndi onların bir hissesi 80-90 yaş yaşayıp artık ömürlerini başa vurup, ben diyerdim ki, hele 38. ilden bu yana kalanlar hamısı, daha doğrusu ayak üstlerdi. Benim verilişimi izleyebilirler. Bunlar pelenk ili üstünde dünyaya gelipler ve pozitif, müsbet enerjili insanlardır. Ona göre de pelenk ili kitaplarda yazılır. Ben bunun tefsilatını istediğim ki pelenk ili yazılır ki güç kuvvet. Yani bunların ancak gücden, kuvvetten ve enerjili olmağı göz qabağındadır. İt ilinde olanlar adaletli insanlardı. At ilindekideki temiz adamlar gelir. Kitabı böyle gösterilir. Her üçü dostluk üç bıçağı adlanır. Ona göre de it, at, pelenk ilinde olan adamlar bir kolektifde, bir mektepte, dostlukta, yoldaşlıkta, hatta hükümet idare etmekte bu her üç bürç il üstünde doğulan pelenk ilinde, at, it ilinde olan adamlar bir yerde olanda demek olar ki bunlar harikalar yaradırlar. İşleri avant gedir, dostluğu, yoldaşlığı ve onlar hiç vaxtı ömürlerinin ahırına kimi birbirinden incik düşmürler. Ona göre de pelenk ilinde bir balaca çatışmamazlık ita ata bakanda var. Ona göre ki o hemşe sakit durur, ahırda gücden istifade edir. Gücü de sağda solda olan it ve at ilinde olan insanlardan məsləhət edip gücden istifade edende o hemşe qələbə çalır. Ona göre de bu dostluk üç bucağına eşk olsun deyirəm. Yine hayat yoldaşı seçiminde at, it, pelenk seçimi olanda bu aile monolitli olur. Bu aile davamiyeti yaxşı olur. Güzel olur, ruzulu olur. Ona göre de nikah astrologu olduğuma göre ben bunu hemşire hatırlayıram ve eyni zindana vururam ki kim hansı təvəllüddə doğulubsa öz təvəllüdündə olan tutaq ki 98-ci ildə 1998-ci doğulanlar 98-ci ildə olan adamlarla 2002-də olan 4 yaş fərqi ilə at ilində olan adamlarla 2002-ci ildə bir de 2006-cı ildə olan adamlar it ilində olan adamlarla çok güzel münasibət qururlar. 2010-cu ildə öz ilidir. Yenə öz ilindən. 4, 8, 12 yaş fərqi bütün hallarda pələngilinə uğur gətirir. Nəinki pələngilinə, at ilinə de, it ilinə de. Bax, belə olaraq yenə gələn ay öküz ili haqqında danışanda da öküz ilinə de dəlalət edir. Pişi ilinə de, vaşaq ili. Bir də ki, əjdaha ilinə de. Onların da 3 dənə dostluq üç bıçağı var. Bu barədə mən söhbət açacağım. Ümumiyyətcə
Böyle bir deyim var ki hayatta insan en büyük zenginlik ağıllı olmaktı, ağıldı. En büyük yoksulluk yine diyelim ki ahmaklıktı. En korkulu iş ise özünden razı olmaktır, razı müşebbih olmaktır. En güzel üstünlük insanlarda ahlak normatividir. Bu ahlaklı insanlar da bu cemiyeti yaşadığı ülkede respublikanı ileri aparabilir. Yine diyorum ki ahlaklı insan, güzel insan, ağıllı insanlar olduğu kimi menfi ilim insanların da pis terbiye almışı bugün pis yollardadır. Vahsız günsüz mehpus hayatı yaşayır, ailesi dağılır, ailesi pozulur, düzgün tamamlanmır. Yedirler gözlenilmeden yine haricde yaşayırlar. Evin ülkelerinden didergin düşüp yine onlar öyle öz ahlaklarını menfi taraftan görseden de pis neticelenir. Ümumiyetse hayatta en güzel yaşamak öz ülkende yaşayıp ülkeni de hemşe gittiğin yerde müdafiye etmekti ve tebliğ etmekti. Ben bugün bu il üstünde doğulan adamların çoklu bir yüzleriyle tanışam, dostam, yoldaşam. Ümumiyetçe her defa ben sohbet açanda Pelengili hakkında sohbet açanda öyle bir insan olmasın ki o benden razılık etmesin. Ümumiyetçe Pelengili'nin müsbet bürcleri hayatta en uğra imza atırlar. Yani müsbet bürc altında doğulan pelengler, od ve torpa ünsürürler. Hayatın aharını da bilirler, zenginliğini de bilirler ve özlerinin sadeliğiyle özlerinin yine diyelim ki egodan, egoistten uzak olmaklarıyla bir növ kaymak yağ kimi bir insanlardı. Ben bunu doğru dilde diyorum ki insanlar başa düştünler. Pelengili ümumiyetçe güç kuvvet demekti. Onlar tekrar ben bu sözü demekte maksadım odur ki harda Ali Cenab, harda yerini bilen insan görürsen bilsen ki bu adamlar Pelengilindendi. Pelengiline hususen de evlilikte, aile hayatında özlerini güzel taraftan aparanda bunların aileleri hemşe güzel bir ömür yaşıyorlar. Güzel aparıcı mevkide evlatlarında sona çattırırlar. Bununla da ben devamını getirmek isterim ki ümumiyetçe respublikamızda bu ilmin güzelliğini duyanlar çoğalıp bu ilim, astroloji ilmi artık diyerdim ki ahır bu 5-6 ayda televizya kanallarında çok reklam olunur. Benim şahsen bu sahadaki söhbətim, sözüm bir növ mən finala çıkmışam. Benim kimi astrologiyadan məşhur olan insanlar çoxdur. Ancak cüret edip qabağa çıkmırlar. Ancak ben istedim ki elə bir bu elimden məşhur olan varsa benim YouTube kanalımda şəxsi nömrəm var. Zəng vursun, gəlsin mənimlə görüşək və mən ona bir növ stimul verim. O da benim kimi bu yükü çekip aparsın ve mənə yüngüllük olsun bir növ. Ona göre ki tek bir, iki, beş, on, 20 adamla iş bitmir. Ona göre ki bu elimin təbliğatı çok güzeldi. Çok güzel netice verir, efekt verir. Ümumiyyətcə keçen dəfə də verilişlerimde demişim ki bizim ana kanallarımızda, Space kanalında ben öz sözümü demişim ve insanların bu elimden bir haber olmağını da kınamamışam, ne gülməmişam. Bu elim olmadığına göre insanlar çoxları hayatta büyük böyle ağrı
çəkəsi bir zərbələrə tuş gələ bilər. Astrologiyanı bilməyən adam həyatda bir növ mədəni kordur. Ona görə də astrologiya elmindən bəhrələnib, ən azından insanlar 12 il üstündə doğulduğunu bilməlidir, əzbərdən bilməlidir, başa baş. Yenə deyirəm ki, sıralamayla gəlir, ümumiyyətcə bunu bilsələr daha yaxşıdır və 12 dənə bürcü haqqında onlar sıralamayla bilməlidir ki, bəli, od ünsürlü insan, od ünsürlü insanlar var, torpaq ünsürlü insanlar var, hava ünsürlü, xamilyon, dəyişkən xasiyyətli əkizlər tərəzində olacaq və fəlakət, tsunami deyərdim, xərçəng, əqrəb, balıq. Bunların taleyi də elə özləri kimi çətindir. Ancaq Rəbbimiz, Allahımız hər kəsə ağıl payı verib. Ağıl olan yerdə insan öz səhvində düzəldə bilər. Gözəl cütlükdən əgər mənfi bürc altında doğulubsa, o valideyn ona kömək edir. 18-24 yaşdan sonra mən deyərdim ki, o mənfi bürc, mənfi il üstündə doğulan adamlar da öz səhvini düzəldə bilir. Hərçənd ki, müsbət deyəndə istiqanlı insanların da tərbiyənin zəif alanı var, düz yolda olmayanı var. Bu da normaldır. Ancaq ümumiyyətcə, müsbət ildə bürcdə doğulan adamlar elə bini qədimdən elə Allah Taala tərəfindən onlara ağıl çox verir və onlar özlərini tez düzəldə bilirlər. Buna görə də hər bir kəsə, hər bir astrologiya sevənlərə mənim kanalıma abunə olmağı unutmayın. Bir də ki, mən orada öz şəxsi nömrəmi vermişəm və mənə rəylər yazır ki, bəs sualla müraciət edirlər. Düzdür, mən suala hər deyəndə imkanım olmur, ancaq mənə telefon açmaqlarını onlardan mən xahiş edirəm. Mən hər bir kəsə cavablandırmağı, telefonda onları başa salmağa razıyam. Ola bilər ki, elə bir ağırlı adam zəng vurdu ki, o məndən də bu elmi daha çox bilir. Heç olmaz mən ondan da nəsə götürərdim. Ona görə də astrologiyanın illər üstündə insanların bərqərar olmasını hər kəs bilməlidir və evində də təbliğ etməlidir ki, ay oğul, ay bala, sən bax bu ilin üstündə doğumda bu xüsusiyyət var. Mən bir misal olaraq deyirəm ki, məsələn, mənim bir yaxın belə dostum deyərdim. Hələ biz 76-cı ildə Rusiyada əsgərlikdə olanda mən onunla dostluq etmişəm. O 56-cı il idi, mən 58. Heç o vaxtı mən bunu bilmirdim. Onun hərəkətində, davranışında o meymun il üstündədir. Günü bugün idi kimi də o mənimlə münasibəti gözəldir. Hətta mənim müəllimimdir. Nəyə görə ki, o rus kitablarından astrologiyanı mənimsəmişdir və çox gözəl bilir. İndi ilahiyyətçidir, dindardır. Mənə deyir ki, Allah müəllim, astrologiya sənliyidir. Yəni, sən bunun davamını gözə gətmirsən. Mən ona bir sual verdim, deyim ki, adını çəkməyəcəm. Dedim, ay yoldaş, ay qardaş, bax sən 56-san, mən 58-mi, fərqimiz nədir? Dedi ki, bəs, mən meymun ilin üstündə doğulmuşam. Dedim, sən özün meymuna bənzəsin. Dedi, yox, meymun ilin üstündə doğulanlar istəyir nazirimiz olsun, istəyir teleaparıcısı olsun. Hər kəs o xüsusiyyət verilir. Sən itilindənsən, vəfalısan, bürclərimiz də eynidir. Sən məndən dostluq elərdən 75% bizimki tutur. Ancaq yeri gəlsə, mən sənə ələ sala bilərəm. Meymun ilinlənəm. Ona görə ki, meymunlarda hiləgərlik var. Özündən başqasını bəyənməmək var, yola getməmək var, cığallıq var, cırmaq çalmaq var, bananın qabığını yiyib, bananın qabığını adamın üstünə tullamaq var. Yəni, bu xüsusiyyətlər var. Meymunlar heç vaxt, meymun ilində olan insanlar bunu inciməsinlər. Ancaq o qədər də bunlarda cazibəli, bir də görsən, cəmiyyətin sevimlisi olurlar meymun ilində. Şütliyi deyirlər, zarafatçıl deyən, gülən. Meymunun da müsbətləri var haradasa bir 55-60%. Ancaq ümumiyyətcə, meymun ilində olan adamlar, həmin adam dedi ki, mən özüm çətin adamam dedi. Şəxsən dedim, mən bunun bilgilərimə, savadıma, dünya görüşümə görə mən istəyirəm bu meymunluğu öz üzərindən götürüm, ancaq mümkün deyil. Haradasa nə qədər götürürsən də o meymunluq var məndə. İndi ona rəğmən mən özüm də itilindən olduğuma görə, vəfalı sədaqətliyəm, özümü tərifləyirəm beyana baxanda,
Həqiqətən də ətrafın mühitim hamıya da sübut olunub ki, Carullu müəllim, bəli, bu günlərin bu elmin izinə düşüb, öz vəfalı sədaqətini, yəni, insanlara bir astroloq kimi yol göstərir. Özdə elə bir yol göstərirəm ki, mən bütün ailələrin xoşbəxt olmasına zəmanət verirəm. Kim ki mənim sözümə baxırsa, necə astroloq olduğuma görə, mən yenə deyirəm ki, mən bugünlərin bu proqramım ucu işimizi görüb, bu proqram hər bir evdə olmalıdır. Bu proqram nikah proqramıdır. Mən bunu hər dəfə deyirəm və insanlar deyir ki, Cəlilə mənim, sən təkrarçılığa söz verirsən. Bəli, mən bunu təkrar da deyəcəm ki, qoy insanlar bu cədvəli əldə etsinlər və evində kiminlə ailə həyatı qurmaq, ərə getmək söhbətində heç olmaya bizim 75% kimi qalxıb boşanmamız il ərzində dünyamızda, Azərbaycanımızda 20 mindən yuxarı boşanma gedir. Heç olma, bunun əsasında evlənənlər düşsünlər 30%, 25%. Bu da xalqımızın xeyrinədir. Və ona görə də ən gözəl, belə bir atalardan deyim var ki, ən gözəl intiqam uğur əldə edib səni sevməyən hər kəsi məyus etməkdir. Mən də bu yolda davamiyyətimi gətirirəm. Mən demək olar ki, uğur qazanmışam. 65-ci baharımı yaşasam da, indən sonra ömrümün qalan hissəsini xalqıma bu sahədə yol göstərməkdir. Məni tezliklə onsuz da dəvət ediblər, telekanallarda görəcəksiniz. YouTube kanalımdakı hələ yaxşı işləmir, cəmisi hələ 1200-1500 mənim abunəçim var. Ancaq bu abunəçilərin sayı da artacaq və mənim əqidə məsləkləşdirilərim də çoxalacaq, mənə yol göstərənlər də çoxalacaq və bu elmin gözəlliyindən doymayıb dəfələrlə mənim səhifəmə, YouTube kanalıma müraciət edənlər də olacaq. Hər şey irəliyə doğrudur. Ona görə də mən bir daha pələngilində olan insanlara uğurlar arzulayıram. Onlara ən vacibi olan eqoizmdən uzaq olmağı arzulayıram. Ata anasının, valideynlərin qədrini bilsin, ağ saqqal, ağ birçəklərə həmişə hörmət etsin və onsuz da onların qabında, onların əqidəsində bu iş var. Pələhlər yeganə ildir ki, hətta adi dəfələrlə mən iş yerində olan adamlardan soruşmuşam, deyir, pələng ilinəyəm, deyirəm ki, tutalım, məsələn, böyük bir sahədə, böyük bir sənayi yerində, bir iclasda müdiriyyət sizi tənbihləyəndə yeganə ildir ki, pələngi ayağa durub, onun mədəni sürətdə o rəisin cavabını verir ki, biraz özü yaxşı apar, sənin qabağındakı uşaq döyür. Yəni, pələhlərdə bu cəsarət, cürət var və həmişə də ruzusu var, haram yeməyi də xoşlanmırlar. Ona görə də eşq olsun sizlərə, mən biraz sadə dildə danışdığıma görə məni hər halda bəyənənlər çoxdur, bəyənməyənlər də özləri bilərlər və gələcək verilişlərimizdə gözəl-gözəl söhbətlər açılacaq. Mənim bu 20-25 dəqiqəlik verilişim hələlik sona yetir. Yenə deyirəm ki, kim, yenə təkrar deyirəm ki, pələngili haqqında məlumatlı olmaq istəyirsə və öz bürcü haqqında bilmək istəyirsə, mənə nömrə açsın və kanalıma abunə olsun. Çox sağ olun, var olun. Gələn verilişimiz öküz ili haqqında olacaq sıralamada. Ayın axırına kimi hər il haqqında mən müfəssəl sizləri məlumatlandıracağım və bilmədiklərinizi də mənə yenə deyirəm ki, rəyinizi bildirərsiniz və telefon açmağınızı sizdən gözləyirəm. Çox sağ olun, elə bu qədər, gələn görüşlərə dək.